2020-ci il, sentyabr ayının 27-si Azərbaycan tarixinə yazılan şanlı günlərin başlanması. Erməni təxribatının qarşısını almaq üçün cəbhə boyu ordumuzun əks hücum əməliyyatları başladı. Ötən hər gün Azərbaycanı qələbəyə doğru apardı. Ali Baş Komandanın rəhbərliyi ilə ildırım sürətli taktikalar, vaxtında və düzgün qəbul edilmiş qərarlar nəticəsində elə ilk gündən düşmənin 30 illik sədləri yarıldı. O şanlı günlərdən önəmlisi, onlardan biri də Hadrut əməliyyatı idi. Çünki Hadrut ilk növbədə ermənilərin daha çox möhkəmləndirdiyi strateji mövqe olmaqla yanaşı, həm də Füzuli Cəbrayıl istiqamətində əlavə dəstə göndərmək üçün bir ərazi idi. Lakin müzəffər Azərbaycan ordusunun planlı peşəkar gedişatı düşməni cəbhənin hər bir istiqamətində ram etdiyi kimi Hadrutda da ermənilərin darmadağın olmasına gətirib çıxartdı. Qazi Kamran Dadaşzadə düz bir il öncə qarış-qarış azad etdikləri vətən torpaqlarından indi qürurlu olaraq bizimlə həmsöhbət oldu. O, Hadrut əməliyyatının əhmiyyətindən söhbət açdı və dedi ki, biz çalışırdıq ki, qələbə bizim olsun və bu arzumuza da 30 illik həsrətimizə də son qoyduq. Öncə, Hadrut girişinin nəzarətə götürülməsi üçün strateji yüksəkliklərin azad edilməsi ön plana gətirilir. Daha sonra bu döyüşlər mütəmadi olaraq qələbə sevincini yaşamaq məqsədilə irəliyə doğru gedir. Bu önümüzdə gördüyümüz dağ silsiləsində o yarğan var orada bir. O yarğandan enmişik biz Hadrut'a hərəkət eləmək üçün Cəbrayıl istiqamətindən dağların arxası ilə sızma belə götürək də sızmışıq. Hadrut tapşırığı elə bir tapşırığı idi ki, yəni Cəbrayıl Füzuliyə hər kəs bilir ki, biz Cəbrayıldə Füzuli'də hansı çətinliklərlə qarşılaşmışıq Cəbrayılında. Biz bu yolu bağlamaqla, biz bu Hadrut istiqamətindən gələn köməyi, ermənilərə gələn köməyin qarşısını almaqla Cəbrayıl istiqamətində gedən köməyi və Cəbrayıldan çıxıb Yerevan, nə bilim, Şuşa istiqamətində gedən köməklərin qarşısını almışıq. Bəli, artıq Hadrut kimi digər işğaldan azad edilən torpaqlar da əsl sahiblərində Azərbaycan ordusunun nəzarətindədir. Bu torpaqlarda ölkə rəhbərliyinin tapşırığına əsasən yenidən qurma işləri, tikinti quruculuq geniş vüsət alıb və çox yaxın zamanda bu yerlər öz doğma sakinlərinə qovuşmaqla yeni və gözəl günlərin başlanmasına vəsilə olacaq. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Ayşə Məmmədli, Dünya TV.